Düz oxu, düz oxu. Səsən qəpiyi var. Həşir bir pul qoydana. Al. Aha. Neçə qayt arasan? Bilirsən ömə? Neçə? Gör o 7 qəpi nədəni var et. Bax gör əlini, nədəni var et. 5, 1, 1. Bəs bu nə istəyir? Bunun aldıqlarını neyini yedir? Sən də get, sağ ol. Daha kim gəlir satıcı? Gəlir canım. Gəlir canım. Gəlir canım. O bir şey deyim ki, mən deyim sizə. Sizin hamınız çox pul xərcləyirsiniz, ha? Özdə 1 manat var. Hə, yox, oyuncu yəni. Bu aqqı var. Bunu qoy, aparırsan evinizə. Hə, kim gəlir? Gəl Ayşə. Ayşə yaman çox pul xərcləyir. Əmir, sakin dur. Bir dənə başqa şey seç, sabun seç. Deyə bunu, al. Bunu seçdən bunu. Pulun ödüyür, bir bax bunda. Həsən bunları görür. Bu 40 qəpik gətir. De köməklə. Bir dənə bunu seçir, bir dənə bunu seçir. İndi nəyini yək? Hə, bir də bunu düz deyir. Görsən, özü sənə kömək eləyir. Neçələrdir? Hesabına görə neçələrdir? Bu neçə qəpikdir, Cavi? Ay, Cavi, bu neçə? Ay, son, 25 qəpik. Bəs bu neçədir? Aha, ikisi bir yerdə neçə eləyir? 35 qəpik. Bunda 40 qəpik var. Neçə qəpik var?